Yəqin ki, son günlərdə bu sözü eşitmisiniz. NFT. Bəs yaxşı, bu NFT nədir? Necə hazırlanır? Harda satılır və ən əsası, onlardan necə pul qazanmaq olar? Bu və bundan sonraki bir neçə videoda NFT-lər haqqında lazım olan hər şeyi öyrənəcəyik və birlikdə bir NFT hazırlayıb satışa çıxaracaq. Sizi NFT sözünün etimologiyası ilə yormaq istəmirəm. Ona görə də qısaca başa salım. NFT, gələcək zamanlarda çaşa vaxtı mən də bu işə başlayardım deyəcəyimiz yeniliklərdən biridir. Onları rəqəmsal əsərlər kimi düşünə bilərsiniz. Sanki Da Vinci Mona Lisa-nı çəkib, amma fırçalardan yox, kompüterdən ya da planşetdən istifadə edib. İstər rəsm olsun, istər video, istər qif, istərsə də səs yazsın. Hamısını NFT-yə çevirmək mümkündür. NFT-lərdən necə pul qazanmaq olar? NFT-lərdən iki cür pul qazanmaq olar. Birincisi, öz NFT-ni hazırlayıb satmaqla, ikincisi, başqa NFT-ləri alıb satmaqla. NFT-ləri necə hazırlamaq olar? Dediyim kimi, sizin NFT-niz şəkil, video, qif ya da səs ola bilər. Ona uyğun proqramları seçmək, istifadə eləmək tamamilə sizdən asılıdır. Hətta bəzən proqram belə istifadə etməyə ehtiyac qalmır. Ekranda gördüyünüz şəkli Hasan Aydın adında bir nəfər çəkib və tweet atıb. Ardından da NFT olaraq 10.000 liraya satmağı bacarıb. Yəni, burada önəmli olan nə ilə hazırladığınız deyil, nə hazırladığınızdır. NFT-ləri harda satmaq olar? Bunun üçün çoxlu saytlar var. OpenSea, Binance, Rarible, NFT Gateway və s. Amma bir çoxunda NFT-ləri yayımlamaq üçün pul ödəməlisiniz. OpenSea saytı isə belə deyil. Burada istədiyiniz qədər pulsuz satış eləmək mümkündür. NFT-lərin qiyməti necə müəyyən olur? Ümumiyyətlə, bir şey nə qədər azdırsa, onun qiyməti o qədər çox olmalıdır. Deməli, NFT-ləri satışa çıxaranda az sayda çıxarmaq lazımdır. Reklam və PR da satışlara təsir edir. Satışa qoyduğunuz NFT-ləri öz şəbəkələrinizdə paylaşın və məşhurlaşdırmağa çalışın. Kolleksiya NFT-ləri hazırlamağa önəm verin. Yəni, alıcılar o kolleksiyanın bir nümunəsini almağa maraq göstərsinlər. Bəzən də bir nəfər bütün kolleksiyanızı ala bilər. İndi nə edək? İndi edəcəyimiz şey bir beyin fırtınası həyata keçirməkdir. Birincisi, mən nəyi bacarıram? İkincisi, bunu necə daha cəlbedici hala gətirə bilərəm? Bu iki sual əsasında öz NFT-lərinizin xəyalını quram. İnşallah növbəti bölümlərdə addım-addım öz NFT-lərimizi hazırlayacaq. Hələlik!